Azərbaycan Respublikası Prezidenti İlham Əliyev məhkəmələr və hakimlər haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikasının 2019-cu il 29 noyabr tarixli 1708 VQD nömrəli qanununun tətbiqi haqqında sərəncam imzalayıb. Azərtacın məlumatına görə sərəncamda deyilir. Məhkəmə Hüquq Şurasına tövsiyə edilsin ki, məhkəmələr və hakimlər haqqında Azərbaycan Respublikası qanununun 79-1-ci maddəsinin 4-cü hissəsinə uyğun olaraq maddə və prosessual normaların tətbiqində sistemli xarakter daşıyan nöqsanların müəyyən edildiyi sahədə məhkəmələrin fəaliyyətinin monitorinqinin aparılması qaydasını Azərbaycan Respublikası Ali Məhkəməsinin təklifləri əsasında 2 ay müddətində müəyyən etsin. Azərbaycan Respublikasının Nazirlər Kabineti məhkəmələr və hakimlər haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikasının qanunundan irəli gələn digər məsələləri həll etsin.